Daha bir məsələ sərhədlərin müəyyənləşdirilməsidir. Nikol Paşinyan bu məsələyə də toxunub. Deyib ki, dəqiqləşdirilməli olan 12 kilometrlik ərazi idi ki, bunun 5 kilometr qalmışdı və daha sonra isə bu daha da daraldı. Yəni 1,4 kilometr ərazi ilə bağlı da dəqiqləşmə aparıldı. Hazırda 3,6 kilometr ərazinin dəqiqləşdirilməsi vacibdir. Düzdür, bu rəqəmlər səsləndirilir, amma yəqin ki, tamaşaçılarımız üçün də tam aydın olması üçün əslində Paşinyan nəyi deməyə çalışır detallı olaraq? Paşinyan xatırlayırsınız, Azərbaycan Zabux, Cağazur kəndləri ətrafında qeyd olunan ərazilərdə öz mövqelərini tutandan sonra Paşinyan açıqlama verdi ki, bəli, Azərbaycan və Ermənistan tərəfləri arasında artıq müəyyən xəritələrdən və mütəxəssislərin rəyindən istifadə edərək sərhədin dəqiqləşməsi prosesi aparılacaq. Çox doğru. Azərbaycanın da istəyi budur ki, sərhədlərimiz dəqiqləşsin və sərhədlər demilitasiya olunsun. Amma ardınca biz nəyi gördük? Ermənistan 11 apreldə bölgədə təxribat törətdi və orada bir neçə məqsədi vardı, artıq ona qayıtmaq istəmirəm. Xüsusilə də Ermənistanda deyək ki, ordunun döyüşə hazırlığını yoxlamaqla bağlı açıqçası bu bir test idi. Heç təsadüfi deyil ki, həmən hadisələrdə Ermənistan xüsusi təyinatlılar korpusunun komandiri də iştirak edirdi. Bu demək ki, bu ən yüksək səviyyədə planlaşdırılmış bir hadisə idi. Əlbəttə ki, sərhədlərin dəqiqləşdirilməsi ilə bağlı proses kifayət qədər ağırlı gedəcək. Çünki xüsusilə də Zəngəzur ərazisində xeyli yerlərdə vaxtilə Azərbaycan əraziləri olan, amma sonradan ermənilər tərəfindən bir formada mənimsənilən və istifadə olan ərazilər var ki, bunlar suallar doğurur və məhz o problem yaradan ərazilərdir. Mən hesab edirəm ki, bəli, o qalan hissədə yaxın zamanlarda dəqiqləşdirilməlidir. Və xüsusilə də ağırlı olacaq bir proses daha olacaq. Bu da Azərbaycanın Qazax rayonu ərazisində 7 kəndinin və Naxçıvanın Kərki kəndinin geri qaytarılması ilə bağlı məsələlərdir. Birisi ki, bunlar anklav şəklində yerləşən ərazilərdir və 90-92-ci illərdə işğal olunublar. Və nəzər almaq lazımdır ki, bu kəndlərlə bağlı müddəa xatırlayırsınız, 10 noyabr üç tərəfli bəyanatının birinci variantında var idi. Çox təəssüf ki, o sonradan Rusiya Prezidenti Administrasiyasının saytından yayılan ikinci sənəddə bu maddə çıxarılmışdı. Amma bütün hallarda Azərbaycan əlbəttə ki, bu kəndlərin də geri qaytarılmasını təmin eləyəcək. Başqa Ermənistan variantı yoxdur və elə bu yaxınlarda Ermənistanda yerləşən Avropa İttifaqı mülki missiyasının rəhbərinin verdiyi açıqlamada da bu məqama toxunmuşdu və qeyd olunmuşdu ki, Azərbaycan Prezidenti Avropa İttifaqının nümayəndəsi Toyvaklardan məhz missiyanın həmən ərazilərə getməsini, oradakı vəziyyəti araşdırmasını istədiyi deyilmişdir.